qəhrəman olmasın yazmamışdım mən bu statusu. Mən bunu deyir, sonun üçünün qəhrəman olmaz bir ifadə var. Peşman deyiləm, amma üzgünəm təbii ki. Mən düşünmürəm ki, yəni mənim statusuma görə Azərbaycanlıları dünyada pis qarşılayacaqlar, barbar qarşılayacaqlar. Ona qarşı Ermənistan özü də gördünüz ki, bütün Ermənistandan kimlərsə bundan daha aqressiv formada statuslar yazmışlar. Dünya onları barbar kimi tanıdı mı? Yox. Təbii ki, Nurlan İbrahimovun statusuna görə də heç kim Azərbaycanlıları vəhşi kimi tanımayacaq. Üzüntüm ətrafımda insanlara, sevdiklərimə o gərginliyin yaşatdığıma görədir. İndi kimi yadımdadır hadisə. Bərdədə məlum bombalama olmuşdu. 7 yaşlı Aysunun atasının müsahibəsidir qabağıma. Övladımın yani iç orqanları əlindən topladım deyə. O an, həmin foto da belə deyək, qabağıma çıxdı. Uşaqlara dedim ki, mən dayana bilmirəm də, əsirdim bütün bədənim. Yəni o, yəni mənim də bir yaşda qız evladım var. O statusu yazdım. Statusu yazanda hər kəs bunu belə deyək, normal qarşıladı yəni baxımdan. Yəni bu həm bu emosiyaya görə ki, hamımızın canı yanırdı. Hər kəs bilir ki, onlar bizi davamlı olaraq bizi təxribata çəkirdilər. Mülki əhalini vurmağa cəhd edirlər ki, biz də analoji addım ataq Ermənistan tərəfə və bunlar da yəni siyasi durum, vəziyyət bəllidir və bundan istifadə etsinlər, amma səbrimizi yoxlayırdılar. Yəni o hadisə görəndə, yəni mən də o yaşda qız evladım var. Zaten mən evə gələndən sonra yəni mən qızım balaca qızım var, üzərimə qasırdı. Mən elə bilirəm ki, bir dəqiqə bomba atılacaq, onun üzündə gülüş donacaq. Deyirəm ki, qasmasın, üstümə gəlməsin. Yəni o vəziyyətdə mən onun ağrısını hiss edirdim. Yəni o mənə çox böyük mənə ağır zərbə vurmuşdu. Mən orada o ölən Aysunu mən öz evladım kimi sayıram. Mənim üçün o Bərdədə hər hansı bir vətəndaşın övladı deyil, mənim Azərbaycanlımdır, mənim balamdır, mən ona elə yanaşıram. Zaten mən onu sil deyəndə dedim, silməyəcəm. Asil Əsgərov, Qarabağın baş meneceri, yəni neçə ilə bir-birimizi tanıyırıq. Məqsədin deyilsə, məqsədin çatında ermənilər skrini paylaşırlar və onlar bilirlər ki, biz onlara qarşı soyuq deyilik, onları unutmamışıq. Və ondan sonra mən statusu aradan qaldırdım. Ölkənin 90% bu mövzuda yəni dəstəyə nümayiş elətdirirdi. Baş prokuror məni çağıranda bu hadisədən bağlı olaraq müəyyən bir cəza tətbiq olundu. Dövlətin qanunları uyğun olaraq, təbii ki, mən buna etiraz eləmədim. Mənə dedilər ki, sən ölkəyə xidmət eləməlisən, sən bu qədər xidmət eləmirsən. Təmənnəsiz olaraq 15 il ərzində Qarabağ haqiqətlərinin dünyaya satdırılması üçün bəzi şeyləri göstərdilər mənə. Daha çox xidmət göstərmisən və ona görə sən xidmətini davam etdirməlisən ölkəyə xidməti. Bu mən bunu eşitmək mənə tam səmimi deyirəm ki, milyonlardan daha önəmlidir. Ölkəmi mən çətin vəziyyətə qoyduğumu düşünmürəm. Yəni mənim üçün bu məsələdə vacib olan öncədən gördüyüm emosiya idi, hadisə idi. O foto idi. Allah heç kimə övlad itki göstərməsin, ağır söhbətdir. Və mən inanıram ki, yəni evladı olan kimsə mütləq mənə başa düşər. Bizdə təmizlikçi işinə baxan bir dənə qadın var. O gün gördüm mənə 100 manat göndərib. Yəni onun maaşının çox böyük bir hissəsindən pulda olan dəyərləri mən özümdə demişəm ki, o pulu mən demişəm ki, hər zaman özümə saxlayacağam. O Azərbaycan qadını, o əzilmiş verdi 100 manat verdi. Onda onun iskili, onun o sevgisi, onun o üzüntüsü, onun o duası, bükülən o 100 manat mənə elə bil Qarabağ deməyidi mən ona. Mən evdə dedim ona işte, yox, dedim mən qaytarmadım pulu. Mən deyim, onu mənim Qarabağın sevgisi kimi özümdən daşıyacağım. O əskinasda Qarabağın ən sıradan işçisinin belə sevgisi var. Biz Lüksemburqda məlum Ermənistanın olayı var, yazı gəlir ki, durum bıraxdılar. Polislər töküldü və bizim azarkeşlərimizdən belə fiziki təzik göstərdilər azarkeşlərimizə və hər kəsi tutublar, əllər, ayaqlarını tutublar, sıxıblar yerə. Yaxınlaşır polisə, deyirik ki, bax bilirsiniz, bu adamın anası, bacısı, qohumu və ya da belə yəni qohumları, yaxınları Qarabağda şəhid olub. Bunlar bunun qohumlarını öldürüblər və indi gəlir bizə acıq verirlər Qarabağa görə. Bu adam terrorist deyil, bu adam adamı öldürən deyil. Biz belə danışdıqca və onun adı ağrısını düşündükcə inanırsınız, polislər onları buraxdılar. Durmadan, dayanmadan mənə ermənilər mənə təzyiq göstəriblər, amma mən sosial şəbəkə hesablarımı bağlamamışam ki. Deməsinlər ki, ermənilər, biz buna profil bağlatdırdıq.
Qarabağ futbol klubu sadəcə işir olmadığına görə klub rəhbəri də mənim böyüklərim səviyyəsindədir, dərəcəsindədir və onlar da belə qərar aldılarsa kimlə işləmək lazım olduğunu və bununla işləmək lazımdır. Mən ona razılaşdım ki, zaten yani dedim ki, mənə görə klubun da cəzalandırılmasına görə mənim üzərində biraz vicdan ağrısı var idi. Mənə görə cəzalandırıb və bu da məni belə deyək biraz sıxırdı da. Tarif gözəl demişdi ki, Nurlan bizim çocuğumuzdur. Qarabağın bir parçası da 15 il burada işləyib. Biz yani sonuna qədər Nurlanı dəstəkləyəcəyik. Eyni zamanda istər Fevsan Arastan da, Əmrə Səyəkarın da, Qurban Qurbanovdan da eyni reaksiya gəlmişdi. İndi oradan ayrı olsam da, oradakı atmosfer, iş yoldaşlarım, evimə çörək aparmaqdan ziyadə xəyallarımı, arzularımı, dəyərlərimi, daha sonra da gəncliyimi paylaşdığım biri olduğuna görə hər gün təbii ki, mən onun acısını, ağrısını hiss edirəm. Amma mən özümü, necə deyim burada, qırılmış, qırılmış, belə küsmüş, sımış saymıram. Mən hətta yəndim, orada işləməsəm də elə, mən Qarabağın bir parçasıyam, mən bunu heç bir şey dəyişə bilməz. Mən əgər danışsaydım, bəlkə də məsələ başqa istiqamətə gedə bilərdi. Mən girib federasiyaya məcbur edə bilmərəm ki, bu get mənim haqqımda nəsə təsir göstər və belə baxanda biz müharibə vəziyyətində idik. Vətəndaş kimi federasiyanda özünün məsuliyyətləri var. Təbii ki, kimlərsə istəsəydi, kimlərsə demək, fərdləşdirmək istəmirəm məsələni, amma yəni konkret mənim məsələmlə bağlı olaraq federasiyadan hər hansı bir mənim deyil deməyim, mən bir Azərbaycan vətəndaşı olaraq Azərbaycan vətəndaşının qorunması üçün və yaxud da cəzanın hər hansı bir daha yüngül şəkildə dəyişdirilməsi yönündə federasiya tərəfindən hər hansı bir mənim işimdə bir təzyiq olmayıb, nəsə də bir iş görüldüyünü düşünmürəm. Olsaydı, ən azından mənim xəbərim olardı. Dünya səviyyəsində ermənilər, təşkilatlar kütləvi surətdə UEFA-ya hücum eləməyə başladılar. Yəni, nə görürdülərsə, həmin rıçaqdan istifadə eləməyə çalışdılar. Adidasdan tutmuş, bizim James sponsorumuzdan tutmuş, James, yəni əməkdaşlığımız etmiş şirkətdən tutmuş, UEFA, FIFA hər yerə təzyiq etməyə başladılar. Maksimal case açdılar, maksimal maddələr açdılar. Çox belə təəccüblü gəlir ki, burada nə var? Yəni burada nə var ki, yəni ki, bu acting yoxdur, hərəkət yoxdur da burada. Yəni icraat yoxdur burada, sadə statusdur. Yəni bir var əməl, bir var ki, niyyət. Və açdılar 100 min avro ən maksimal cəza, ömürlü futboldan uzaqlaşdırma. Biz bunu bir kişinin vəkilə göndərdik xaricə. Bunlar dedilər ki, bu nədir belə də? Yəni bu cəza, bu gənc status və bu səbəblərdən sonra və bu şərtlərdə bu statusa görə bunun cəzası bu olmamalıdır. Yəni, əgər bunlar bunu maksimal case açıblarsa, bu belə sifarişli yanaşmadır və siyasi yanaşmadır. Çünki həqiqətən nə qədər ikici hərəkətlər olub belə də, yəni davamlı olan hərəkətlərə ya oyun alqı satqısı və yaxud da davamlı hadisələr zamanı ömürlü futboldan uzaqlaşdırma olur və kimlər olur, yəni futbolçulara, mən belə baxdım, mən public figure olsam da belə, mən futbolçu deyiləm, mən baş məşqçi deyiləm, mən ictimai təsir qüvvəm futbolçu və yaxud da baş məşqçinə eyni deyil. Ən çox maraqlı hadisələr cəzadan sonra başladı. Azərbaycanda bir yəni, sadəcə bir nəfər idman hüquqşünasıdır, Fərid Haqverdiyev. O məni təmənası olaraq müdafiə eləməyə özlərinə götürdü. Cəza çıxılanda biz müəyyən hüquqi prosedura uyğun olaraq biz UEFA-ya yazdıq ki, biz 5 gün ərzində müvafiq qaydaya əsasən öz şikayət ərizimizi verəcəyik, etirazımızı bildirdik və bizim apellyasiyaya müraciət etməkdən ötürü. Onlar yazdılar ki, okey, qəbul olundu. 10 gün keçəndən sonra biz cavab gözləyirik ki, apellyasiyadan cavab gəlməlidir. Yazdılar ki, bilirsiniz necədir? Biz ümumiyyətlə sizin apellyasiyanızı qəbul edə bilmərik. Çünki siz neçə mərhələdən daha öncə hər hansı bizdən niyə sizi cəzalandırmağımızı istəməmsiniz? Çox gülünc bir səbəbdir də. Yəni, hamı da bilirsin ki, normal apellyasiya şərtlərində üçün yüngülləşdirməlidirlər. Özləri də bilirlər ki, bu siyasi cəzadır, bu hüquqi cəza deyil. Özümə hazırlamışam və bu formada bunlar da bizimlə oyun oynamağı. Fərəd deyir ki, önəmli deyil. İstəmirlər onu. Edərik, problem yoxdur. Mən də klubdan hansı ki, o klub həmin o maddəni, o həmin istədikləri şeyi klubdan aldım, screen elədim, göndərdik ki, bəs sizin istədiyiniz şey hüquqi prosedur həyata keçirilib. Göndərdik, deyirlər, okey, qəbul elədik, amma biz yenə də qəbul eləmirik. Təsəvvür edirsiniz, yəni bu Avropada, UEFA-da baş verir bu hadisələr, yəni hamısı da e-maillərdə durur. Anormal məqamına imarətdir ki, biz indi kasa müraciət eləmişik.
Biz kasa cəzadan yox. Bizə şikayət hüququ verilməməsindən belə deyək, müraciət etmişik, şikayət etmişik. Anormal bundan ibarətdir. Və UEFA bu gün də kasa təzyiq edir ki, bu məsələyə baxılmasın. Sadəcə burada iki məsələ var. Bir məlum məsələ ki, erməni təzyiq göstərir və təbii ki, yəqin bu ermənilər tərəfindən mailləşir. Yəni, əks halda UEFA qazans gəlmədən bunu etməkdə niyə maraqlı olsun? Və özümdə vurguladığım kimi, bundan daha ağır rasist hadisələrə olub, bununla bağlı analoji qərar verilməyib. Hətta kastan belə uyğun, hətta uyğun yumuşalma olsa da belə, mən heç bir zaman Qarabağda indən sonra geyim, mətbuat katibi işləmərəm. İnşallah ki, işləmərəm, elə bir düşüncəm yoxdur. Məsələ, onu özümə ora xor görmək deyil, amma daş yerində ağırdır. Bəzi dəyərlərə hörmətlə yanaşmaq lazımdır. Vəkil demişdi ki, üzr üstə bu cəzanı yüngülləşdirməyə səbəb olacaq. Mən də dedim ki, mən əgər oradan üzr istəsəm, Aysun məni o dünyada nə zamansa qarşılaşırsaq, o məni bağışlamaz. Mən nəyə isə görə, hər hansı bir işə görə, mən hər hansı bir mövqeyə görə, mən o Aysunun xəyal qırıqlığına uğrada bilmərəm.